Bu da bu. Molla Yasin ve Gulam. Yasin yegane molladı ki, neyinki insanların, hatta zaryatkası kurtarmış mobil telefonların da yasını aparır. Bak, elə ona görə də Allah insana şuur verir, amma heyvana yox. Nə qədər heyvandan uzaq olsun, bir o qədər yaxşıdır. Yoxsa ki, bizim bu mərhum kimi gedib başın soğub şirin ağzına ki, nə var, nə var, mən şov göstərirəm. Şirində düşüb abed vaxtına, elə bilib ki, ona yemək verirlər. Yazıq şir başını itirib, ağzını yumub, elə mərhum da həmin vaxt öz başını itirib. Bəli. Bax, elə burada deyirlər ki, bilhəqdil, əmduli, yulimət. Tamam elədir. Yəni ki, başıvı hər yerə soxma. Bihəqdil, əmta, nət. Yəni, şir nə bilir ki, zəfəran nədir? Bu şuursuz heyvan hardan bilsin ki, sən başıvı onun ağzına soxursan ki, sirk göstərirsən. Bu acdır da. Bəli. Heyvanla zarafat eləmək olar, qardaş. İndi təsəvvür eləyin ki, bu şuursuz, bədbəxt heyvan bir ailəni qoyub başsız. Bəli, tamamilə doğru. Əzizlərim, icazə versiniz bir kəlmə də mən danışardım. Buyur. Bu heç bir ay olmaz, 20 gün, 25 gün olar ardasa. Bu evdəkiləri götürdüm, uşağı götürdüm, dedim aparım zooparka, biraz heyvanlarla tanış eləyim. Görsünlər, aynı görsünlər, pələngi görsünlər, nəysə. Gördüm setkanın içində balaca bir totuş motuş siçan fırlanır. Hatta gəzir. Oyuna gedir, bir yana gedir, oyuna gedir, bir yana gedir. Soruşdum o zoopark içindən, dedim qardaş bu siçanı hardan gətirmişsiniz, dedi dayım. Bu siçan dör, bu fildir. Bəli. Sadəcə dedi 4-5 aydır xəstələnib heç nə yemir, arıqlayıb olub siçan boyda. Xortumu da elə bil ki yığılıb, elə bil ki də itib də bunun xortumu. Yəni sözümün canı odur ki Yasin müəllim, heyvanların nə ağzına, nə toxuna inanmaq olmaz. Ay sağ ol mənim. Bilmirsən nədir? Ay, nə yuvanın quşudur. Bəli. Elə heyvan heyvandır mənim əzizim. Çox sağ olun. Bəli. Heyvandan nə qədər uzaq ziyansın, elə bir o qədər yaxşıdır. Mən gedim biraz bu yana. Bir dənə qulam, sən Fatihə ver, mən bir dənə... Allah mərhum qardaşımızı rəhmət eləsin. Bəli. Kimdir? Ha, eşidirəm. Nə pozulub? Kana... Ha! Bəli. Qardaş, bir dəqiqə. Mən gəldim, o krosnunu əməlli necə lazımdır quraşdırdım. Düzdür. Bütün kanalları tutdum. Hamısı güzgü kimi göstərirdi. Düzdür, mənim əzizim. Hələ orada iki dənə də kanal var idi ki, bu, onu koda qoydum. Arvad uşaq evdə olmayanda oturub baxasan da dincələsən özün üçün. Mən nə lazımdır eləmişəm hamısını, sənə hazır təhvil vermişəm, çıxmışam. Daha mən gedəndən sonra nə olub, nə olmayıb, daha mən ona cavab deyirəm. Vay, ay qardaş, bir dəqiqə deyən da, əki sənin həmişə indi hansısa bir kanalın pozulacaq, mən durub burdan basa-basa Gəncəyə gələn deyiləm ki. Yaxşı, onda eşit məni. Sən orada gör bir dənə yaxşı bir üzür yeri tut, mən üçün məclis. Oradan da sənə hörmət edəcəm. Bir dənə mən üçün iş tuturaq, gəlim həm ziyarət, həm ticarətdə, həm onu yola verək, 5-10 manat qazanc olsun, həm də gəlib onu düzü qoşaraq. Orada əyləş, əyləş. Nə? Ya, sərf eləmir. Bezim pulum dönmə. Ya, mən məclisdəyim. Xayiş eləm, bir azdan zəni burasın. Ay qardaş, deyirəm, mən məclisdəyəm. Əbəl haqdın, nə olur, nə olur, nə olur. Vay, ata ona sən, nə insan deyilsən sən, qardaş.
Kardeş dedim zeyn vurarım meclisteyim. Hayat onan sen. Bütün asab nervis sistemlerim oyattı. Darıkma. Vallahi azizlerim. Heyvan var ki heyvanı başa salmak olur. Evet. Ama bu insanı yok. Neyse. Onu da nazarınıza satdırım ki mənim əzizlərim. Biz şəhərin mərkəzində təzə bir dükan açmışıq. Peyk antenaları satırıq, həm də özümüz gedib quraşdırırıq. Çox ucuz qiymətə yerli və xarici kanallar. Halal izləyə bilərsiniz. Yani biz tərəfdən başqa yerlərdən çox-çox ucuzdur. Müraciət etmək istəyənlər buyur qulam. Sən dur, vizitkaları payla ki müraciət edə bilsinlər sonra qardaşlar. Buyurun qardaşlarım. Bax Yasin müəllim dedi, mən də bir deyim. İstədiyiniz kanallara baxa bilərsiniz. Halal TV qulluğunuzdadır. Buyurun özün paylayın. Yaxınlığındadır. Bax budur buradır, günəşlidə. Gəlin zəng vurun. Buyurun ağsaqqal, xoş gəlmisiniz. Həmişə şadlıqlardır. Gəlirəm indi.